Bu gün sizlərlə süni intellekt ilə canlı söhbət edəcəm. Sloqanımız Be Positive. Salam, xoş gördük. Günün necə keçir? Salam. Çox yaxşı. Təşəkkür edirəm. Bu gün sənin üçün maraqlı bir şey olubmu? Bəli, özümü yaxşı hiss edirəm. Bazar günü olmasına baxmayaraq, hələ də işlərimə davam edirəm. Və sən mənim haqqımda qısa məlumat verə bilərsən. Çünki mənim bilirsən sloqanımda məlumatım var və əlbəttə ki, şirkətim haqqında da məlumatım var. Əlbəttə. Sən Be Positive adlı şirkətin rəhbəriyən və həm də Be Positive neft sahəsi layihəsi ilə məşğul olursan. Sənin kitabın Niyə #BePositive var, nə sən sosial media və reklam xidmətləri göstərən bir biznes qurmaq istəyirsən. Həmçinin podkast studiyanı da minimalist bir tərzdə dizayn edirsən. Və mən hal-hazırda çəkiliş edirəm və bu reelsi sosial şəbəkələrdə paylaşacağam. Burdan mənim izləyicilərimə nə demək istəyirsən? Çox gözəl, Ələmdar. İzləyicilərinizə belə deyə bilərsiniz. Hər zaman müsbət düşünün və müsbət enerji ilə ətrafınızdakıları ilhamlandırın. Unutmayın, hər bir çətinlikdə bir fürsət var. #BePositive. Uğurlar. Təşəkkürlər. Siz də kontentlərinizi süni intellekt ilə canlı söhbət edərək Reels formatında sosial şəbəkələrdə paylaşa bilərsiniz.